bağlanırıq. Hörmətli media nümayəndələri, sizin hamınızı ənənəvi operativ qərargahın briefingində salamlayıram. Bildiyiniz kimi biz artıq bir ildən çoxdur dünyanın bürümüş pandemiyanın COVID-19 pandemiyasında yaşayırıq və bu pandemiyanın təsirləri dalğavari olaraq bütün ölkələrə təsir edir. Beynəlxalq pressanı təbii ki, hamımız bugün izləyirik və bilirik ki, bu dalğalar müxtəlif ölkələrdə, müxtəlif vaxtlarda baş verir və hal-hazırda da bir çox ölkələrdə bu dalğanın növbəti mərhələsi, növbəti dalğanın gəlməsi müşahidə olunur və bir çox ölkələr bildiyiniz kimi hal-hazırda qapanmalara gedirlər. Və bu qapanmalar, bu məhdudiyyətlər təbii ki, dalğanın deməli, sürətini azaldır və ölkələrə imkan yaradır ki, pandemiya nəticəsində səhiyyə sisteminin davamlılığını artıra bilsinlər. Azərbaycanda da son zamanlar bildiyiniz kimi rəqəmlər artmağa başlamışdı və biz deyə bilərik ki, son məhdudiyyətlər aradan qaldırıldıqdan sonra, yumşalmalara getdikdən sonra bu gözlənilən idi və bu yumşalmalar nəticəsində insanların aktivliyi, hərəkatı daha çox artmışdı və nəticə etibarilə də yoluxmaların sayı artmağa başlamışdı. Bugün bildiyiniz kimi 879 nəfər yoluxma aşkar olunmuşdu və bu həm gündəlik yoluxmaların ümumi testlərin içində payını artırır, eyni zamanda da təbii ki, bu saylar artdıqca ölənlərin sayı da artmaqda davam edir və bütün bunlar təbii ki, narahat edicidir. Azərbaycanda pandemiyanın cari vəziyyəti haqqında və bugünə olan operativ məlumatları vermək üçün mən sözü Yaqut xanıma vermək istərdim. Buyurun, Yaqut xanım. Hər kəsi salamlayıram, təşəkkür edirəm Şahmar müəllim. Şahmar müəllim qeyd elədiyi kimi, bugünkü statistik məlumatları yəqin ki, siz hamınız görmüşsünüz, amma yenə üzərindən geçsək, bugün yeni yoluxma sayımız 879-a çatmışdır. Sağalanların sayı isə 334 olmuşdur. Hər zaman vətəndaşlarımızı sağalanlarla yoluxanların sayında olan fərq narahat edir. Burada sadəcə bir şey qeyd etmək istəyirəm ki, bugünkü sağalanların sayı, əlbəttə, önceki günlərdə yoluxmaların sayı ilə çox əlaqəlidir. Yəni bu rəqəm, o rəqəm 14 gün ərzində karantin müddəti bitən insanlara aid olur bu rəqəmlər. Yəni az olması təbiidir. Ümumi test sayımız 9776 olmuşdur. Artıq burada qeyd olundu ki, bizim üçün daha önəmlisi gündəlik yoluxmanın sayı yox, ümumi aparılan testlərin içində yoluxanların payı çox vacibdir və təəssüf ki, son günlərdə bu payın da biz mütəmadi olaraq artmasını müşahidə edirik. Beləliklə, hal-hazırda Respublikamız üzrə aktiv xəstələrin sayı 8750 olmuşdur. Bunların içində həm evdə müşahidədə olunanlar, həm də xəstəxanlara qospitalizasiya olunanlar daxildir. Ümumi olaraq, çox vacib qrafiki biz indi ekranlarda siz də görürsünüz. Burada çox aydın şəkildə biz görürük ki, dekabrın axırlarında sərt karantin rejiminə keçəndən sonra ölkəmizdə yeni yoluxmaların sayılarında ciddi azalma müşahidə olunmuşdur. Hər birimizə məlumdur ki, yanvar ayının ortasından başlayaraq mərhələli şəkildə bəzi sərtləşmiş karantin rejiminə xas olan qadağaların götürülməsi başlanıldı və biz mərhələli şəkildə karantin rejimindən çıxmağa başladıq və təəssüf ki, bütün dünyada olduğu kimi gözlənilən, bu gözlənilən bir nəticə idi. Tədricən də yoluxmaların sayılarında artma müşahidə olundu ki, biz bunu cədvəldə çox gözəl görürük. Baxmayaraq ki, biz həkimlər dalğa sözünü istifadə etməkdən çəkinirik tibbi olaraq, amma bu cədvələ baxanda dalğaları biz çox aydın şəkildə görə bilirik. Bununla bərabər siz statistik məlumatları yəqin ki, gündəlik izləyirsiniz. Ən çox yoluxma faizi həmişəki kimi bütün pandemiya dövründə olduğu kimi Bakı şəhərinin üzərinə düşür. 52,9% yoluxmaları biz Bakıda aşkarlayırıq. Bundan sonra Abşeron və Sumqayıt şəhərlərində və Aran zonasında
zonasında, Gəncə-Qazax zonasında eyni bütün il ərzində olduğu kimi yoluxmalar yüksək olaraq qalır. Bu da əlbəttə bizim bu bölgələrdə əhalimizin sıxlığı ilə və sosial aktivliyi ilə çox əlaqəlidir. Bakı şəhərinə gəldikdə isə yenə də mütəmadi olaraq mətbuatla da paylaşılır bu məlumatlar. Xətai rayonu, Yasamal rayonu, Binəqədi rayonunda hər zaman olduğu kimi yoluxmaların faizi yenə də yüksək olaraq qalır. Qadın-kişi yoluxma fərqində isə yenə də pandemiyanın bütün dövründə olduğu kimi dünyanın başqa ölkələrindən biraz fərqlənərək Azərbaycanda qadınların arasında yoluxmalar nisbi olaraq daha çox rastlanılır. Son günlərdə hər kəsi maraqlandıran Britaniya ştamının aşkarlanmasından bir neçə kəlmə ümumi olaraq qeyd etmək istəyirəm. Ümumiyyətlə, dünyada hal-hazırda SARS-CoV-2 virusunun 3 variantı daha çox müzakirə olunur, əhəmiyyətli sayılır. Bunlardan biri də 14 dekabrda ilk dəfə Britaniya tərəfindən Ümumdünya Səhiyyə Təşkilatına məlumatı verilmiş Britaniya ştamıdır. Ümumiyyətlə, mən qeyd etmək istəyirəm ki, viruslara mutasiyalar xas olan bir prosesdir. Bütün viruslarda mutasiyalar baş verir. Bu, daima gedən bir prosesdir. Məsələn, bununla əlaqəli olaraq biz qeyd etməliyik. Bəlkə də siz bugünə qədər bununla maraqlanmırdınız, amma artıq hər kəs maraqlanır. Qrip xəstəliyinə qarşı hər il yeni bir peyvənd istehsal olunur və yeni peyvəndi vurmaq lazım olur. Bu da nə ilə əlaqəlidir? Qrip virusunun çox sürətli şəkildə cürbəcür mutasiyaların baş verməsidir. Və bununla əlaqəli olaraq mən yenə də xüsusən qeyd etmək istəyirəm ki, bir virusda mutasiyanın baş verməsi çox təbii bir prosesdir və bu normaldır. Bizi burada daha çox nə maraqlandırır? Maraqlandırır o baş vermiş mutasiyanın xəstəliyin və yoluxmanın gedişatına təsiri. Bugünə qədər rəsmi olaraq Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən də bildirilmiş məlumat sadəcə odur ki, bu virus bundan öncə yayılan ştamlardan fərqli olaraq daha sürətli yoluxma qabiliyyətinə malikdir. Çox fərqli rəqəmlər olduğu üçün mən rəqəmləri qeyd etmək istəmirəm. Çünki bu daha geniş araşdırmaları tələb edən bir prosesdir. Amma biz çox dəqiqliklə bilirik ki, bütün dünyada bu ştamın yayılması çox sürətlə baş verir və ona görə də bu ştam aşkarlanan ölkələrdə bəzi qabaqlayıcı tədbirlərə bununla əlaqəli gedirlər. Bundan əlavə olaraq, bilirsiniz, mətbuatda da çox geniş bu işıqlanır. Braziliyada bir variant aşkarlanmışdı və Cənubi Afrika variantı da aşkarlanmışdı ki, onların da hələ ki xəstəliyin gedişatına olan təsiri araşdırılır və yeni klinik araşdırmalara ehtiyac vardır. Yenə qeyd etmək istəyirəm ki, virusun mutasiya uğraması təbii bir prosesdir. Hətta ədəbiyyata uyğun olaraq daha çox yoluxma sürətinə malik olan mutasiyalar daha gözləniləndi, nəinki bu mutasiyaların xəstəliyin ağırlaşmasına təsir etməsi. Bu təbiətdə, yəni viruslar arasında gözlənilən bir proses deyil. Mən xüsusən qeyd etmək istəyirəm ki, bugün əgər biz bunu müzakirə ediriksə, bu bizim imkanlarımızdan əlaqəlidir. Bugün Azərbaycanda sekvenləşmə analizin aparılma imkanı var. Bu da çox çətin bir prosesdir, asan bir proses deyil. Yəni, bir il bundan qabaq biz bu haqda danışa bilməzdik. Bugün mənim üçün bir həkim mütəxəssis olaraq sevindirici haldır ki, Avropa Birliyində olan açıq bir portal var və o portalda aşkarlanan bu variantlar mütləq olaraq qeydiyyatdan keçir və hansı variant hansı ölkənin laboratoriyasında qeydiyyata alınıbsa o da qeyd olunur və bugün biz həmən portalda özümüzdə apardığımız testləri açıq şəkildə yazırıq, qeyd edirik və özümüzdə aşkarladığımız bu ştamları da biz artıq orada qeyd etmişik ki, hansı ştamlar Azərbaycanda bugün aşkarlanmışdır. Ümumdünya Səhiyyə Təşkilatı yeni ştamla əlaqəli olaraq hansı məlumatı bizə tövsiyə edir. Sadəcə və sadəcə profilaktik tədbirlərin daha da güclənilməsi. Yəni, dediyim kimi, əgər bu daha sürətli yayılırsa, deməli biz xəstəliyin yayılması hamımızın bildiyimiz tədbirlərə daha diqqətli yanaşmalıyıq. Və bir də hamımız üçün çox önəmli bir sual, vaksinlər bu ştamların mutasiyasında necə özünü aparacaqdır? Bugün Ümumdünya Səhiyyə Təşkilatı bizə deyir ki, hal-hazırda olan vaksinlər ştamlarının
adamların mutasiyasına təsir göstərir. Yəni, hal-hazırda olan məlumat budur. Bu da bizə ona sövq eləyir ki, biz vaksinasiya prosesimizi daha da sürətli aparaq. Çox sağ olun. Çox sağ olun, Yaqut xanım. İndi isə operativ qərargahın məlumatını diqqətinizə çatdırmaq istəyirəm. Koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə Azərbaycan Respublikası ərazisində xüsusi karantin rejiminin müddəti 1 iyun saat 6-ya dək uzadılır. Bildiyiniz kimi, karantin rejimi 1 aprel tarixinə qədər uzadılmışdı. Bugün verilən qərara uyğun olaraq, karantin rejimi 1 iyun tarixinə dək uzadılır. Eyni zamanda Azərbaycanda yoluxmaların yenidən artmağa başlanması ilə bağlı uzun müzakirələrdən sonra bir neçə məqamları nəzərə alaraq yalnız bir məhdudiyyətin əlavə edilməsi məqsədəuyğun hesab edilmişdi. Bu da bayram günlərində ictimai nəqliyyatın hərəkətinə məhdudiyyət qoyulacaqdır. Bundan başqa hər hansı bir digər sərtləşdirmə həyata keçirilməyəcəkdir. Yəni, bu nə deməkdir? Bizdə bildiyiniz kimi şənbə bazar günlərində ictimai nəqliyyat fəaliyyət göstərmir. Bu rejim, həmin rejim bayram günlərində də həyata keçiriləcək və buna görə də 20-sindən 29-u səhər saat 6-ya dək ictimai nəqliyyat fəaliyyət göstərməyəcək. Bu qərarın verilməsində əsas səbəbləri gətirmək istərdim. Təbii ki, özünüz də gördüyünüz kimi yoluxmaların sayı artır və təbii ki, müəyyən narahatçılıqlar var və bu narahatçılıqlar çox ciddidir. Eyni zamanda nəzərə alaraq ki, Britaniya ştammında Azərbaycanda aşkar olunması bu narahatçılığı artırır. Amma eyni zamanda son bir il ərzində mühtərəm cənab prezidentin və xüsusilə Mehriban xanımın birbaşa nəzarəti altında Azərbaycanda səhiyyə sisteminin imkanları kəskin artırılmışdı. Bildiyiniz kimi xüsusi 13 modul xəstəxanası inşa edilmişdi, onların hamısı oksigenlə təchiz edilmişdi. Bütün dünyada bu prosesə cəlb olunan texnologiyalar avadanlıq alınıb gətirilmişdi, dərman ləvazimatı, bütün təchizatı həyata keçirilmişdi və paralel olaraq Azərbaycanda bildiyiniz kimi artıq kütləvi vaksinasiya prosesi yanvar ayının 18-dən start verilmişdi. Hal-hazırda xəstəxanalarda yükün təxminən 10 min çarpayı olan deməli xəstəxana imkanlarına qarşı 1500-1600-ə yaxın bugün xəstəmiz var və bu bizə imkan verir ki, hal-hazırda ciddi sərtləşməyə getməyək. Amma eyni zamanda deməli bütün vətəndaşlara çatdırmaq istərdim ki, təbii olaraq sayların artması və xəstəxanalarda doluluq faizinin artması, xüsusilə də reanimasiya çarpayların çatışmamasına nöqtəsinə gəldikdə sərtləşdirilmiş, xüsusi sərtləşdirilmiş rejimə, yəni yenə də ciddi məhdudiyyətlərə getmək məcburiyyətində qalacağıq. Bu, deməli, ümumi pandemiya epidemioloji vəziyyətin nəzarətə alması üçün ən önəmli və ən effektiv addımlardan biridir. Bir neçə söz vaksinasiya haqqında qeyd etmək istərdim. Bildiyiniz kimi, Azərbaycan çox az sayda ölkələrin siyahısına daxil olaraq cari ilin yanvar ayından başlayaraq artıq vaksinasiya prosesinə başlayıb. Bugünə dək 500 mindən çox vaksinlər insanlara vurulub və biz bunu təsdiq edilmiş vaksinasiya strategiyamıza uyğun olaraq həyata keçiririk. Bildiyiniz kimi, bugünə dək 50 yaş üzərində olan insanların vaksinasiyası həyata keçirildi. Növbəti həftənin birinci günündən başlayaraq, ayın 21-dən başlayaraq, bu yaş həddi 40 yaşa dək azaldılır. Yəni, növbəti həftənin birinci günündən başlayaraq 40 yaş üzərində olan bütün vətəndaşlarımız vaksinasiyaya cəlb olunacaqdır və hamını bu prosesdə fəal iştirak etməyə çağırıram. Vaksinasiya prosesində bir məqama, çox önəmli məqama toxunmaq istərdim.
biz yoluxmaların daha çox sürətlə artan məkanlarda vaksinasiya üstünlük verəcəyik və bu da təbii ki, iri şəhərlərdir. Və burada Bakı, Sumqayıt, Abşeron klasteri xüsusi önəm daşıyır. Ona görə də vaksinasiya prosesinin məhz bu klasterdə daha sürətlə və daha effektiv həyata keçirilməsi bizim mühüm prioritetlərimizdən biridir. Bir daha qeyd etmək istərdim ki, bu son günlərdə bir çox vətəndaşlarımız tərəfindən narahatçılıq səsləndirilir ki, yenə də sərtləşmə olacaq, yenə də məhdudiyyətlər qoyulacaqdır və bu təbiidir, yəni sayıların artması, yoluxmaların artması, xəstələrin xəstəxanaya daxil olması, sayının artması hamımızda bu narahatlıq hissini doğurur. Və sual verildikdə ki, hökumət yenə də operativ qərargah yenə də sərtləşdirməyə gedəcəkmi ya yox, bunun cavabı çox sadədir. Bu, bizim hamımızdan asılıdır. Yəni, bu qərarı hökumət özü özlüyündə vermir, operativ qərargah özü özlüyündə vermir. Bu qərarlar verilir bizim cari vəziyyətimizə uyğun olaraq. Və cari vəziyyətimiz də təbii ki, hər birimizdən, hər bir vətəndaşımızdan asılıdır. Və burada ən önəmli, mən yenə də o üç qızıl qaydaya qayıtmaq istərdim. Məsafə saxlamaq, maska taxmaq, əl yumaq vaxtı-vaxtında. Bu üç qaydaya riayət etsək və bugün Yaqut xanım da ətraflı danışdı bu Britaniya ştamı haqqında. Britaniya ştamının daha yoluxdurucu olması artıq sübut olunubdur və bu o deməkdir ki, eyni insan daha çox insanı yoluxdura bilər. Ona görə də qorunma məsələsi daha da önəmli olur. Mən bu bayramlar ərəfəsində bütün vətəndaşlarımızı özlərini məhdudlaşdırmağa, yəni mümkündürsə evdə qalmağa, çıxmamağa, əgər harasa səyahət edirsinizsə, yenə də özünüzü daha çox qorumağa, əgər rayonlara gedəcəksinizsə, orada da özlərinizi daha çox qorumağa çağırıram. Çünki əgər saylar artsa, qeyd etdiyim kimi, operativ qərargahın başqa yolu olmayacaqdır və biz daha sərtləşdirilmiş karantin rejiminə keçməyə məcbur olacaq. Bununla bağlı mənim demək istədiklərim bu qədərdir. Bir daha təkrar etmək istəyirəm. Ümumi deməli, karantin rejimi 1 iyuna qədər uzadılır. İctimai nəqliyyat bayram günlərində fəaliyyətinə məhdudiyyət qoyulur. Bundan başqa hər hansı bir məhdudiyyət qoyulmayacaqdır. Və birinci gündən başlayaraq 40 yaşı üzərində olan vətəndaşlarımızın vaksinasiya prosesinə cəlb olunması başlanılır. Demək istədiklərim bu qədər. Hamınızı qarşıdan gələn bayram münasibəti ilə təbrik edirəm. Bu bizim üçün çox xüsusi bir bayram olacaqdır. İlk dəfə Qarabağlı Novruz olacaqdır. Hamınızı bu Qarabağlı Novruzla təbrik edirəm. Sağ olun. Hörmət tamaşaçılar, bir daha qeyd edim ki, siz Nazirlər Kabineti yanında operativ qərargahın briefingini izlədiniz. İndi isə buraxılışımızı davam etdiririk. Azərbaycan Prezidentinin Azərbaycan ərazilərinə səfərlər etməsi Ermənistan Xarici İşlər Nazirliyinin şərh mövzusu ola bilməz. Xarici İşlər Nazirliyi belə bir...